Kütləvi informasiya vasitələrinin əməkdaşlarına yeni binada mənzillərin verilməsinin qaydaları və şərtləri açıqlanır. APA-nın məlumatına görə, ən azı 3 il fasiləsiz fəaliyyət göstərən kivin, televiziya və radio yayımçıları, qəzet, jurnal informasiya agentliyi, internet portalı və sayt komissiya tərəfindən müəyyənləşdirilmiş şərtə uyğun olaraq Bakı şəhərində fəaliyyət göstərən əməkdaşlarının namizədliyini vermək hüququ var. Televiziya və radio yayımçıları 10, gündəlik qəzet və informasiya agentlikləri 6, həftəlik qəzetlər, jurnallar, xəbər portalları və saytlar 3 namizəd irəli sürə bilər. Namizədliyi verilən kiv əməkdaşı həmin redaksiyada ən azı fasiləsiz 3 il, mətbuatda isə ən azı 10 il fəaliyyət göstərməlidir.